işləməli tam orta məktəb, 4A sinfi həyat bilgisi qarşılıqlı anlaşma. Aa, Selim, nə gözəl rəsim çəkirsən. Sən bunu qəsdən etdin. Xeyr, Selim, mən bilə-bilə eləmədim. Gördün, nə elədin? Bu şəkli çəkmək üçün nə qədər əziyyət çəkmişdim. Üzr istəyirəm, Selim. Sonra sən paxılsan. Digərindən üzr istəməsi və həmin insanın onun üzrünü səmimi qəbul etməsidir.